Salam, bugünkü dərsimizdə yenə bir stolüstü ana platasının diagnostikası və daha sonra təmiri ilə əlaqədar olacaq. Qeyd edim ki, ana platamız da deyir ki, və Gigabyte firmasına ait bir modeldir. Və deyək, köhnə bir modellərdən biridir. Ana platamızda problem belədir, ekrana signal getmir, yəni göründü vermir. Beləcə mikroprosesor, hub normal qaydada işləyir, lakin ekrana signal verilmir. Biz blok tanımıza qoşaq power kabelimizi. İndi isə biz komputerimizi işə salaq. Belə, postkodumuz 35 20 35 koddur. Qeyd edim ki, bu kod da öncəki dərsimizdə olduğu kimi BIOS-dan qaynaqlanır. İlk öncə BIOS-umuzu qeyd edim ki, BIOS-umuz Avard BIOS firmasına aiddir. BIOS mikroçipimizi çıxardaq ana platadan və proqramatorumuzda orijinal proqramını yazaq və ana platamızda qoşacaq. Daha sonra nəticəni görəcəyik birlikdə. Belə, indi isə bu hissəyə alüminium kağızı yapışdıracağam ki, yəni bu hissələrə, komponentlərə fenimiz zərər verməsin. Bu şəkildə birləşdirək. Sonra flüksümüzü əlavə edək. Biz fenimiz vasitəsilə mikroçipimizi buradan çıxardaq. Mikroçipimizi çıxartdıq, indi isə proqramatora qoşaq. Proqramlayaq. BIOS flash çipini oxudaq. Deməli, bizim modelimiz BIOS çip PM25LV040. Orada gördüyünüz kimi iki model çıxır. Bizim flashimiz PMC firmasına aiddir. Select, read. BIOS flash çipimizi oxudu. Yaddaşa verək.
old BIOS. Saxlanıc. İndi isə indirdiyimiz yeni ana platformamıza uyğun flashimizi əlavə edək. Programming, program və flashimizə original proqramını yazırıq. Daha sonra isə platformamıza qoşub yoxlayacağıq. Belə, bizə proqram yazıldı. İsə platamıza test edək. Mikroçipimizi flash çipimizi daha doğrusu proqramladıq. İndi isə Linux-umuzu əlavə edək. Isə flash çipimizi yerləşdirək. Filmimiz vasitəsilə bərkidək çipimizi. İndi isə platamızı test edək. İndi isə radiatorumuzu yerləşdirək. Power kabeli qoşaq və start. Və budur. Ana platamız çalışdı. Hər şey qaydasındadır. Sadəcə klaviatura qoşulmadığı üçün. Və budur 39.7F standart verləyək. Normal qayda çalışdığı üçün və QMOS error verir. Benim BIOS bataryanı özüm çıxartmışam, yəni şifrələmədən və belə, bugünkü dərsimizdə bu qədər və bu problemi də belə deyək postkart vasitəsilə diaqnoz edərək problemi həll etdik. Ümid edirəm ki, işinizə yarayacaq bir dəstək oldu. Sağ olun, özünüzə yaxşı baxın, görüşərik növbəti dərsimizdə.